Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev 2009-cu il 17 noyabr tarixi sərəncamı ilə hər il 9 noyabr tarixi Azərbaycan Respublikasının Dövlət Bayrağı günü kimi qeyd edilir. Dövlət rəmzləri və bayraqlar bizə Azərbaycan ərazisində mövcud olmuş dövlətlərin tarixini öyrənməyə, araşdırmağa geniş imkanlar açır. Məhz bu baxımdan xalqımızın azadlığını, suverenliyini, öz istiqlalı uğrunda apardığı mübarizəni, milli kimliyini tərənnüm edən üç rəngli bayrağımız həm də milli qürurumuzdur. Azərbaycan ötən əsrdə iki dəfə 1918-ci il mayın 28-də və 1991-ci il oktyabrın 18-də dövlət müstəqilliyi əldə etmişdir. 1918-ci il noyabrın 9-da Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurasının iclasında yaşıl, qırmızı, mavi rənglərdən ağ aypara və 8 güşəli ulduzdan ibarət olan bayraq dövlət bayrağı kimi qəbul edilmişdir. Ümummilli liderimiz Heydər Əliyevin ikinci dəfə siyasi hakimiyyətə qayıdışından sonra dövlət bayrağı milli suverenliyin simvolu kimi təsdiq olunmuş Azərbaycan Respublikasının dövlət bayrağı haqqında normativ aktları qəbul edilmişdir. Bugün ən yüksək zirvələrdə dalğalanan sentyabrın 27-dən başlayaraq üç rəngli bayrağımız dövlətimizin gücünü, xalqımızın birliyini, həmrəyliyini nümayiş etdirir. Ölkə prezidenti Cənab İlham Əliyev dediği kimi, bayrağımız mübarizə əzmimiz, zəfər sorağımız istiqlaliyyət salnaməmizdir.